Bu gün saat 12-dən etibarən atəşkəs elan olması barədə razılıq əldə edilməsinə baxmayaraq, Ermənistan ordusu cəbhənin Ağdərə, Tərtər və Füzuli Cəbrayıl istiqamətlərində hücuma keçməyə cəhd göstərib. Bununla bağlı Müdafiə Nazirliyi məlumat yayıb. Bildirilib ki, bir sıra yaşayış məntəqələrimiz Ermənistan silahlı qüvvələri tərəfindən artilleriya atəşinə məruz qoyulur. Düşmənin bütün hücum cəhdləri bölmələrimiz tərəfindən uğurla alınır. Ermənistan ordusuna qarşı adekvat cavab tədbirləri görülür. Rəsmi atəşkəs elanından 2 saat keçməsinə baxmayaraq, bu dəqiqələrdə Müdafiə Nazirliyinin rəsmi açıqlamasına görə düşmənə məxsus atəşkəs rejimini pozan zirehli texnikası bölmələrimiz tərəfindən məhv edilib. Baş verən bu son hadisələrin fonunda isə döyüş meydanında Moskvada əldə edilmiş razılıq sənədinin heç bir əhəmiyyəti olmadığını görsənir. Düşmənin atəşkəsi pozaraq hücum etməsi onu göstərir ki, masa arxasında, xüsusilə də Moskva və Fransa kimi bir tərəfli ölkələrin iştirakı ilə heç bir razılıq problemi həll etməyəcək. Ümumilikdə isə dünən Moskvada 10 saatlik görüşün ardınca əldə edilmiş saziş Azərbaycan cəmiyyəti tərəfindən kəskin tənqidlə qəbul edilib. Bu sənədin Azərbaycan xalqının maraqlarına zidd olduğunu, Qarabağın növbəti uzun illər ərzində işğal altında qalmasına yol açacağı qeyd edilir. Cəmiyyətdə haqlı suallar yaranır ki, görəsən Ermənistan tərəfi torpaqlardan çıxması ilə bağlı qrafik təqdim etdi mi ki, bizim ordu dayandırıldı? Bu kimi çarpaz sualların verildiyi sosial şəbəkələrdə hal-hazırda atəşkəslə bağlı ciddi narazılıq sezilməkdədir.